Azərbaycan Prezidenti İlham Əliyev Tehranda səfirliyimizə hücumu qınayıb. 7 Times az bildirir ki, dövlət başçısı şəhid olan təhlükəsizlik xidmətinin əməkdaşının yaxınlarına başsağlığı verib. Bugün Tehrandakı səfirliyimizə qarşı törədilmiş terror aktını şiddətlə qınayıram. Səfirliyin və səfirlik əməkdaşlarının mühafizəsini təmin edərkən həlak olan baş leytinat Əsgərov Orxan Rizvanoğlunun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verirəm. Bu terror aktının tezliklə araşdırılacağını və terrorçuların cəzalandırılacağını tələb edirik. Diplomatik nümayəndəliklərə qarşı terror hücumu qəbul edilməzdir, paylaşımda deyilir.